Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadənin səlahiyyətləri azaldılıb. Belə ki, Qafqaz Müsəlmanları İdarəsinin əsasnaməsinə dəyişiklik edilib. Dəyişiklik dini ibadət yerlərinə din xadimlərinin təyin olunması səlahiyyətinin dini qurumlarla iş üzrə Dövlət Komitəsinə verilməsi ilə əlaqədardır. İlahiyyat məzunları işsiz qalırdı. Milli Məclisin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin üzvü Ceyhun Məmmədov Modernaz açıqlamasında bu mövzuya toxunub. Əslində, bu məsələ uzun müddətdir ki, müzakirə olunurdu. Nəhayət qərara gəlindi ki, bu iş dini qurumlarla iş üzrə Dövlət Komitəsinə həvalə olunsun. Burada önəmli məsələ odur ki, əvvəlki dövrdə Bakı Dövlət Universitetinin İlahiyyat Fakültəsini və Azərbaycan İlahiyyat Universitetini bitirənlərə Qafqaz Müsəlmanları İdarəsi din xadimi kimi fəaliyyət göstərməyə imkan vermirdi. Bu gənclərin çoxu işsiz qalmışdı. Bakı Dövlət Universitetinin təxminən 1000-ə yaxın gənc məzunu olmuşdu. Lakin dövlətin vəsait qoymasına, bu cür adamların yetişdirilməsinə baxmayaraq onların heç biri Qafqaz Müsəlmanlar İdarəsi tərəfindən işlə təmin edilmirdi. İndi bu məsələyə son qoyulub. Dini qurumlarla iş üzrə Dövlət Komitəsi İlahiyyat İnstitutunun və Bakı Dövlət Universitetinin məzunlarına tədricən şərait yaradır. Hesab eləyirəm ki, bu təqdirə layiq haldır. Proses dövlətin özünün nəzarətində olmalıdır. Dövlət də bunu edir. Artıq bu sahədə işlər görülür deyə Ceyhun Məmmədov qeyd edir. Məscidlərdə milli kadrların yetişdirilməsi istiqamətində davamlı səylər göstərilməlidir deyir Ceyhun Məmmədov və onun fikrincə hələ görüləsi işlər çoxdur.